Ermənistan Azərbaycan qarşısında götürdüyü öhdəlikləri yerinə yetirməlidir. Bunu isə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Türk Dövlətləri Təşkilatının Astanada keçirilən 10-cu yubiley zirvə görüşü çıxışında deyib, o Azərbaycanın işğala son qoyduğunu açıqlayıb. Can Azərbaycan vətən müharibəsindən sonra 30 ili işğala son verdi. Beləliklə sülhə bir addımda yaxınlaşdıq. Ermənistan Azərbaycan qarşısında götürdüyü öhdəlikləri yerinə yetirməlidir. Regional kommunikasiyaların açılması bütün region xeyir nədir? Türk dünyası olaraq Azərbaycana dəstəyimizi davam etdirəcək deyə Ərdoğan vurğulayıb.